Kiçik komanda ilə böyük uğurlara imza atan Baku TV 5 yaşını qeyd edir. Kanal təqdim etdiyi xəbərlər, maraqlı verilişlər, araşdırmalar sayəsində bu illər ərzində auditoriyasını daha da genişləndirməyə bacarıb. Naxçıvan bürosunu da açan Baku TV bütün bölgelerden operativ xəbər çatdırmaq məqsədinə nail olub. Kanalın Amerika Birleşmiş Ştatları, Rusiya, Türkiye, Gürcistan, Ukrayna ve diğer ülkelerde xüsusi müxbirleri çalışır. Ötən il kabel televiziyalarında yayımlanmaq hüququ elde eden kanalın hedefleri büyüktür. Biz indi Azerbaycan ve Rus dilinde yayım hayatı geçiririk ve karşıdaki illerde biz diğer dillerde, iki dilde yayımımız olacak, planımız da var. Bundan əlavə bizim həm də çeşit baxımından, yəni xəbərlərin çeşidlənməsi baxımından da genişlənmə edəcəyik. Qısa vaxt ərzində peşəkar yanaşma ilə tamaşaçıların etibarını qazanmağı bacaran həmkarlarımızı təbrik edir, gələcək fəaliyyətlərində uğurlar arzulayırıq. Turanə Tağızadə, Samir Göylərli, ATV Xəbər.